Şu hal, uşaqlar, bax uşadın. Xuldərə kənd sakininin Kəmiran Əfəndiyev artıq 4 ildir öz kəndinin vəziyyətini dəyişmək istəyir və ona bu işdə gənclər mərkəzinin üzvləri kömək edir. Onlar bərabər şəkildə kənddə mövcud problemlər haqqında müzakirələr aparırlar. Gənclər kənddə yol infrastrukturası problemi ilə əlaqəli video çarx hazırlamışdılar. Sentyabr. Biz sentyabr ayında qısa metrajlı film çəkmişdik. Filmdə Xuldərə və Mollaoğlu kəndlərinin yollarının vəziyyətini göstərmişdik. Yağışlı havalarda avtomobillərlə hərəkət etmək demək olar ki, qeyri-mümkündür. Biz bir neçə dəfə bu problemlə bağlı mərriyə ərizə ilə müraciət etmişdik. Mərriyadan bizə bu problemin 2020-ci ilin büdcəsində nəzərə alındıqlarını dair cavab gəldi. Xuldərə və Mollaoğlu kəndlərində yaşayan gənclər Yeni Düşüncə İnstitutu adlı təhsil mərkəzi yaratdılar. Onlar yaranmış problemlərin həlli yollarını müzakirə edirlər, elmi işlərlə məşğul olurlar və dövlət dilini öyrənirlər. Mən buraya 2 il əvvəl gəlmişəm. Demək olar ki, burada böyümüşəm. Mərkəzdə kompüter, şahmat oynamağı, Gürcü dilini öyrənirik. Burada buraya gəlmə səbəbi budur ki, bu mənim üçün çox maraqlı bir yerdir və Burada mən gürcü dilini öyrənirəm. Gürcü dilini öyrənirəm. İdman dərsləri olur, şahmat dərsləri olur. Belə marifə fəaliyyətlər qoşuluram. Öz ideyalarını həyata keçirməkdə Kamran Əfəndiyevə Yeni Düşüncə İnstitutu yardımçı olur. Onun əsas məqsədi fəal gənclər yetişdirmək və onların ictimai işlərə qatılmalarıdır.